Salam aleyküm. Bugünləri sizə Hökmə Dairəsi Ağbazarın arxasında çox gözəl bir ev göstərəcəm. Məhəlləsinə baxın, çox gözəl yerdədir. Yerləşmə yeri çox yaxşıdır. Bura padvalıdır. Qazı, suyu, işığı, dövlət kanalizasiyası hamısı var. Çox gözəl ərazidədir. Ağazlar əkilib. Məhəlləsi də çox gözəl məhəlləsi var. Bura həyətidir. Çox geniş həyəti var. Şotiklər var. Qazdır, sudur, işıqdır. Hamısının şotiki var. Su çəlində qoyulub. Bütün otaqların raşotkası var pəncərlərinin. Buradan evin içinə daxil oluruq. Tam təmirdir. Qiyməti də çox münasibdir. Yaşayış olub içində. İndi hal-hazırda yaşayış yoxdur. Burada bir kufnası var. Kufna mebeli qurulub. Öz həyətinə baxır. Buradan gəldik. Sağda bir zaldır. Zal da çox genişdir. Burada öz həyətinə baxır. Qiyməti bir 16-da qeyd edəcəm. Sağda bir yataq otağıdır. Bunlar havalı açıqdır. Öz məhəlləsinə baxır. Ham tualetin aksesuarları qoyulub. Təmirlidir, aksesuarlar qoyulub. Kurqaboy qaşadaşdır. Kürsülüdür. Burada bir denizkisidir. Tam istədiyiniz kimi yerdir. Şəhərə çox yaxındır. Yola dayanacağı çox yaxındır. Qiyməti videonun altında qeyd olunacaq. İnşallah xeyrisi ilə satılar. Yəni çox qalası ev deyil.